Ukraynanın hava hücumundan müdafiə sistemi getdikcə daha da həssaslaşır. RTV Xarici Kivistadən bildirir ki, bunu Polşa quru qoşunlarının keçmiş komandanı General Valdemar Skipçak deyib. Ukraynalıların hava hücumundan müdafiə sistemlərinin raket çatışmazlığı, Ukrayna üzərindəki zenit çətirinin daralması, atılan raketlərin bölgəyə getdikcə daha çox sızmasına səbəb olur. Bu baxımdan Ukrayna Silahlı Qüvvələri Rusiyanın raketlərinin, təyyarələrinin və PUA-larının hamısını vurmaq iqtidarında deyil, deyə o bildirib. Xatırladaq ki, Ukrayna prezidenti Qərbdən və Amerika Birləşmiş Ştatlarından əlavə hava hücumundan müdafiə sistemləri tələb edib.